Astara ve Lerik dağlarından yığılan bu bal bir çox xəstəliklərin dərmanıdır. Arıçəkbərin zəhmətli yığdığı balı evinizə gətiririk. 3 kiloqram alana 1 kiloqram hədiyyə. Ekrandakı nömrəyə zəng edərək sifariş verin. Çatdırılma pulsuzdur. Azərbaycan enerji resurslarını inkişaf etdirməyə davam edəcək. Hazırda kəşfiyyat və hasilat mərhələsində olan bir neçə yataqla bağlı çox ümid verici perspektivlər var. Xüsusilə 400 milyard kubmetr qaz ehtiyatına malik olan Babək yatağını qeyd edə bilərəm. Abşeron qaz konsentrat yatağının 350 milyard kubmetr ehtiyatı var və ümid edirəm ki, orada hasilat gələn il başlayacaq. Digəri isə ümid yatağıdır ki, orada ən azı 200 milyard kubmetr təbii qaz ehtiyatı mövcuddur. Bunlar təsdiqlənmiş ehtiyata malik yataqlardır. Onlar Xəzər dənizinin Azərbaycana məxsus sektorunda qaz hasilatına töhfə verəcək. Redaktor Nöqtaz xəbər verir ki, bu barədə Prezident İlham Əliyev Cənub Qafqaz Dəhlizi Məşvirət Şurası çərçivəsində nazirlərin video konfrans formatında keçirilən 7-ci iclasındakı çıxışında məlumat verib. Birgi planlarımıza gəldikdə əminəm ki, bugün siz İonik Adriatik boru kəmərinə dair məsələləri müzakirə edəcəksiniz. Əlbəttə, Trans-Adriatik boru kəmərinin başa çatdırılması İonik Adriatik boru kəmərinin inşasına imkan yaradır. Biz Qərbi Balkan ölkələri ilə anlaşma memorandumlarını artıq imzalamışıq və İonik Adriatik boru kəməri həyata keçirildikdən sonra biz təchizat marşrutlarımızı şaxələndirmə imkanı əldə edəcəyik və Qərbi Balkan dövlətləri üçün də yeni imkanlar yaradacağıq deyə dövlət başçısı qeyd edib. Şaxələndirmə haqqında da danışan prezident deyib, bizim layihə yalnız marşrutların deyil, həm də mənbələrin şaxələndirilməsindən ibarətdir. Bu olduqca vacib məsələdir və real şaxələndirmə deməkdir. Azərbaycan qazı Avropa üçün yeni, etibarlı və uzunmüddətli mənbədir. Çünki bizim təsdiqlənmiş təbii qaz ehtiyatımız 2,6 trilyon kubmetr təşkil edir və yeni məlumatlara görə bu həcm daha da artıq ola bilər. Azəri Çıraq Günəşli Yatağında dərin qaz adlanan layihəni də nəzərə alsaq, bizim potensialın mənzərəsi daha da aydın olar. Bir tanışım deyir ki, maskasız velosiped sürülmüş, polis saxlayıb cərimə edib. Polis qanuna əməl edib, bu heç. Amma qaydanı tətbiq edənlərin ağıl məntiqində ciddi problem olduğu dəqiqdir. Açıq havada maska tələbi mənasız, məntiqsiz, sanki insanların canını boğazını yığmaq üçün düşünülmüş qərardır. Pravda Nöqtaz xəbər verir ki, bunu ekspert Natiq Cəfərli deyib. Natiq Cəfərli qeyd edib ki, parklarda, bulvarda açıq havada maska taxma tələbinin virusla mübarizə ilə heç bir əlaqəsi yoxdur. Qurtarın bu komediyanı. Azərbaycan, Rusiya və Ermənistan liderlərinin noyabr bəyanatının 7-ci bəndinə əsasən qaçqınlar Dağlıq Qarabağ və ətraf ərazilərə BMT-nin qaçqınlar üzrə Ali Komissarının himayəsində qayıtmalıdırlar. Reportun Rusiya bürosu xəbər verir ki, bunu Rusiya Xarici İşlər Nazirliyinin sözcüsü Mariya Zaxarova həftəlik brifinqdə bildirib. Onun sözlərinə görə müharibə ilə əlaqədar evlərini tərk etmiş ermənilər hazırda fəal şəkildə geri qayıdılar. Bizim üçün əsas məsələ üç tərəfli bəyanatdakı həmin bəndin əvvəlki yaşayış yerlərini tərk etməyə məcbur olanların hamısına şamil olmasıdır, Rusiyalı rəsmi qeyd edib. Erməni fəal işğal vardiyan ölkəsinin baş naziri Nikol Paşinyana qəzəbli müraciət ünvanlayıb. Axar Az Baku TV-yə istinadən xəbər verir ki, erməni fəal Nikol Paşinyandan Qarabağ məsələsində düzgün addım atmağı tələb edib. İşxan Vardyan həmçinin ermənilərin Ağdam və Füzulidə törətdiyi vəhşilikləri xatırladıb. Şəhərlərin dağıdıldığını, məscidlərin təhkir olunduğunu bildirən erməni fəal bunu müharibə cinayətkarlarının törətdiyini və Nikol Paşinyanın onları mühakimə edib, Azərbaycana təhvil verməli olduğunu bildirib. Siz Ağdamı görürsünüz. Bu nədir belə? Buna görə necə cavab vermək olar? Düzgün davranın, cənab Paşinyan, bizim Ermənistandan başqa vətənimiz yoxdur. Sizi Ağdamın, Füzulinin və ya Qarabağın başnaziri seçməyiblər. Siz özünüz demişdiniz ki, siz Ermənistanın başnazirsiniz, Qarabağ xalqının adından danışmağa haqqınız yoxdur, deyə İşxan Vardyan bildirib. İşxan Vardyan Nikol Paşinyanı Azərbaycanın ərazi bütövlüyünü tanımağa və sülh müqaviləsi imzalamağa çağırıb. Erməni fəal həmçinin hərbi əməliyyatların dayandırılmasından sonra əsir götürülmüş ermənilərin beynəlxalq hüquq baxımından terrorçu adlandırılması məsələsində də Azərbaycan tərəfinin haqlı olduğunu vurğulayıb. Qubad İbadoğlu, Abid Şərifov anlamır ki, oğurluğun xırdası və irisi olmur, hamısı cinayətdir. Abid Şərifovun nəvəsi Nicat Mahmudovun Şəki Park otelinə sahib olması ilə bağlı məlumatlar mediada yayıldıqdan sonra Baş nazirin sabiq müavini maraqlı açıqlama verdi. Abid Şərifov bildirdi ki, Şəkidə inşa edilən tikilini otel adlandırmaq yanlışdır. Yazıldığı qədər böyük kompleks deyil. 3 mərtəbəli yataqxana tipli bir yerdir və bunu böyütmək olmaz.
Məlumat üçün qeyd edək ki, Şəki Park Otel 4 mərtəbəli binadan və ümumi sahəsi 5200 kvadrat metrdən çox olan 1-2-3 otaqlı kateçlərdən ibarətdir. Burada qapalı və açıq restoranlar, voleybol meydançası, tenis kortu, açıq hovuz və bir çox digər istirahət obyektləri var. Məsələ ilə bağlı fikirlərini konkret nöqtazla bölüşən iqtisadçı alim Qubad İbadoğlu deyib ki, Abid Şərifovun açıqlamasından məndə niyə yazırsınız, daha da böyükləri var, gedin onlardan danışın, fikirləri başa düşülür. Yəni onun məntiqi ilə balaca otel oğurluq deyil, oğurlar daha böyük biznesə malik olanlardır. Baxın, bu təfəkkürün sahibi Azərbaycanda 23 il baş nazirin müavini vəzifəsində çalışıb. Abid Şərifov anlamır ki, oğurluğun xırdası və irisi olmur. Hamısı cinayətdir. O sıradan nəvənin tikdikləri də sənin xalqdan və dövlətdən oğurladığın vəsaitlərin hesabınadır. Çox böyük ehtimalla Şəki Park Oteli sizin oğurladığınızın xırda hissəsinə başa gəlib. Necə deyərlər, babadan nəvəyə pay olub. Amma böyük günah edib onu da haram işlərinizə qarışdırırsınız. Pulunuz varsa ona yaxşı təhsil verin ki, sizdən sonra daimi gərək olsun. Yoxsa onu da tutub əlinizdən alacaqlar. Allah sizə ömür versin ki, Azərbaycan xalqı dövlətdən mənimsədiklərinizə görə ədalət məhkəməsində mühakimə olunmağınızı görsün. Yoxsa rahat yaşayıb asan ölməyiniz çox böyük ədalətsizlik olardı. Yüz yaşayın. Rusiyanın Pegasfly aviaşirkəti fevralın 17-sindən etibarən Nijni Novqorod şəhərindən Bakıya aviareyslər təşkil edəcək. Milli Nöqtəz Trendə istinadən xəbər verir ki, reyslərin martın 24-ünə dək davam etməsi nəzərdə tutulur. Uçuşlar həftədə bir dəfə çərşənbə günləri keçiriləcək. Bundan başqa martın 4-dən 25-inə dək Yekaterinburqdan Bakıya charter reyslərin həyata keçirilməsi planlaşdırılır. Uralskiy Avilni aviaşirkətinin uçuşları həftədə bir dəfə cümə axşamları baş tutacaq. 44 günlük vətən müharibəsində məğlub olan Ermənistan Qarabağda öz gücünü göstərməyə bacardı. Məğlub olan tərəf olmağı qəbul etməyən Ermənistan ordusu müxtəlif təxribatlara əl atır. Bu günlərdə təcavüzkar tərəf olan ermənilər Gürüz-Qafan yolunun Azərbaycan ərazisinə düşən hissəsində Azərbaycan Respublikasına xoş gəlmisiniz plakatını atəşə tutur. Yeni Sabah Nöqtaz xəbər verir ki, hərbi ekspert Ədalət Verdiyev mövzu ilə bağlı Modern Nöqtaza danışıb. O qeyd edib ki, bu hərb tarixinə rast gəlinməyən hadisədir. Bu savaşda Ermənistan tərəfi döyüş əməliyyatlarında Azərbaycan ordusu qarşısında məhdud imkanlarını belə nümayiş etdirə bilmədi. Hazırda Azərbaycanın qələbəsi ilə barışa bilməyən erməni hərbçiləri ordumuza qarşı təxribatlara əl atır. O cümlədən Azərbaycan Respublikasına xoş gəlmisiniz plakatını atəşə tutmaqla öz imkanlarının nə qədər məhdud olduğunu göstərirlər. Adətən müharibədə əskər əskərlə texnikaya qarşı mübarizə aparır. Lakin bugünə qədər hansısa ordunun plakatla savaşdığının şahidi olmamışdım. Hərbi qulluqçular tərəfindən qonşu ölkənin ərazisində olan plakatı atəşə tutmaq hərb tarixində rast gəlinməyən hadisədir. Ədalət Verdiyevin sözlərinə görə ermənilər etdikləri təxribatların davamlı olacağını düşünməsinlər. Əks halda Azərbaycan ordusu öz imkanlarını düşmən tərəfə təkrar nümayiş etdirəcək. Ermənilər bu təxribatların davamlı olacağını düşünməsinlər. Bunun qarşısını almaq üçün artıq həmin ərazidə Azərbaycanın kifayət qədər güc və vasitəsi var. Onların cavabını vermək isə bizim ordu üçün heç bir problem təşkil etmir. Lakin biz bu məsələlərə biraz təmkinlə yanaşıb, rəqib ölkənin özünü mövcud vəziyyətə uyğun aparmasını, yəni döyüş əməliyyatlarında məğlub ölkə kimi hiss edib, bununla barışmasını gözləyirik. Bu təxribatların davam edəcəyi halda düşünürəm ki, Azərbaycan ordusu öz imkanlarını düşmən tərəfə təkrar nümayiş etdirməyə məcbur olacaqdır. 44 günü savaş dövründə girməyə sıçan deşiyi axtaran Aray Kartunyan adlı hərbi cinayətkar yenidən meydana çıxıb, başından böyük işlərlə məşğul olmağa çalışır. Güya hansısa uydurma dövlətin başçısıymış və fəaliyyət göstərirmiş. Aray Kartunyan separatçı və təxribatçı davranışları ilə əslində elə özünə qarşı da düşmənçilikdir. Onun barəsində Azərbaycanın Baş Prokurorluğu tərəfindən cinayət işi başlanılıb, beynəlxalq axtarışa verilib və bu hüquqi prosedurlar irəlilədikcə Aray Kartunyan bir gün əlləri qandallanmış vəziyyətdə gözlərini Bakıda açacaq. İndi müxtəlif mənasız görüşlər keçirmək üçün arxasına sığındığı Rusiya sülhməramlı qüvvələri də ona kömək edə bilməyəcək. Əslində, hətta Rus sülhməramları istəsələr birə Aray Kartunyanı və onun separatçı dəstələrini uzun müddət qoruya bilməz.
Belə ki, Rusiya sülh məramlı qüvvələrinin Xankəndi və onun ətraf bölgədə qalma müddəti 10 noyabr anlaşmasında konkret olaraq müəyyən edilib. Əgər Azərbaycan 4 il yarımdan sonra tələb etsə, Rusiya sülh məramlı qüvvələri ərazini geç şərtsiz tərk etməli olacaqlar. Türkiyə hərbi kontingenti də bölgədə olduğundan Rus sülh məramlarının bu tələbi fərqli istiqamətlərə yönəltmək şansı qalmayacaq. Belə olan təqdirdə Aray Kartunyan və onun cinayətkar bandası üzləşə biləcəkləri situasiyanı elə indidən təsəvvür etməyi də unutmamalıdırlar. Onların Azərbaycan xüsusi təyinatları tərəfindən həbs edilib mühakimə olunmaq perspektivləri gözləyir və bunun onlara ömürlük həbs cəzası vəd etdiyini də qətiyyən diqqətdən qaçırmamalıdırlar. Artıq Cənubi Qafqazda separatizmin münbit məkan tapa biləcəyi dövr qapanıb. Bu regionda fərqli və daha perspektivli inkişaf mərhələsi başlayıb və bu inkişaf mərhələsi Rusiyada daxil olmaqla regionda maraqları olan bütün dövlətlərin mənafeyinə uyğundur. Təbii ki, belə bir reallıq Aray Kartunyan və onun cinayətkarlarına bölgədə uzun müddət suyu bulandırmaq şansı buraxmır. Böyük maraqların olduğu bir strateji coğrafi məkanda separatizmin meydan sulaması qətiyyən mümkün deyil. Regionda maraqları olan dövlətlər öz mənafilərini Aray Kartunyan kimi cinayətkarlara qurban verməzlər. Ermənistanda bu hələ də açıq reallığı anlamaq istəməsələr də, hətta Rusiya bunu dəfələrlə rəsmən hər kəsə izah etməyə çalışıb. Belə ki, regionda Ermənistanı ən etibarlı şəkildə himayə edə biləcək Rusiyanın prezidenti Vladimir Putin artıq dəfələrlə Dağlıq Qarabağ beynəlxalq hüquqi görə Azərbaycanın tərkib hissəsidir deyib. Rusiya prezidenti bundan artıq nə deməlidir ki, anlayan üçün hər şeyi bir cümlə ilə izah edib. Bu məsələ də həmişəlik bitib. Üstəlik, Rusiya prezidenti Vladimir Putin bu həll edici cümləni Azərbaycanın dövlət başçısı İlham Əliyevin Dağlıq Qarabağa heç bir status verilməyəcək bəyanatı ilə eyni vaxtda dilə gətirib. Bütün bunlar da yetmədi. Rusiya Təhlükəsizlik Şurasının sədri müavini Dmitri Medvedev də əlavə açıqlama verərək Dağlıq Qarabağın statusu məsələsini indi müzakirə etmək mümkün deyil demək məcburiyyətində qaldı. Onun fikrincə hazırda statusun müzakirəsi ciddi gərginliyə yol açır. Hətta Ermənistanın daxilində belə diskussiyalar gedir. Xatırladım ki, Ermənistan Dağlıq Qarabağın müstəqilliyini tanımayıb. Bunu niyəsə unudurlar. Göründüyü kimi heç kim, hətta Rusiya belə status mövzusunu yaxına buraxmır. Bu məsələ artıq keçmişdə qalıb, təkrar müzakirə ediləsi qətiyyən mümkün deyil və indi daha ciddi maraqlar var. Aray Kartunyan və cinayətkar dəstəsinin gündəmdə qalması yəqin ki, bəzilərinə hələ də sərfəli ola bilər. Ancaq həmin bəziləri yalnız Ermənistanın daxilindədir. Belə anlaşılır ki, rəsmi İrəvan hələlik Ermənistan daxilində bütün proseslərə tam nəzarət edə bilmir. Ona görə də Ermənistanda kök atmış bəzi revanşist qüvvələr Aray Kartunyan və onun cinayətkarlarından öz siyasi məqsədləri üçün yararlana biləcəklərinə hələ də ümid bəsləyirlər. Ermənistanda hakimiyyət uğrunda daxili mübarizədə bəziləri bu cinayətkarlardan istifadə etməyə çalışırlar. Halbuki geopolitik situasiya bunun bir müddət belə davam edə biləcəyinə inam yaratmır. Üstəlik yeni geopolitik şərtlər revanşistlərdən fərqli olaraq rəsmi İrəvanı da mövcud reallıqlar ilə barışmaq məcburiyyətində qoyub. Əslində Aray Kartunyan və onun cinayətkarlarının fəaliyyəti hazırda heç Paşinyan hakimiyyətinə də sərfəli deyil. Çünki bu cinayətkarlar Paşinyan hakimiyyətinin revanşist siyasi rəqiblərini gücləndirirlər. Ona görə də separatçı cinayətkarların sıradan çıxarılması Paşinyan hakimiyyətinin də maraqlarına tamamilə cavab verir. Təbii ki, belə vəziyyət Paşinyan hakimiyyətinə konkret addımlar atmağa da sövq edir. Belə ki, baş nazir Nikol Paşinyan separatçı cinayətkarların başqalarının əli ilə sıradan çıxartmağa üstünlük verir. Son məlumatlara görə bu məsələ 11 yanvar görüşündə razılaşdırılıb. Həmin razılaşmaya əsasən Aray Kartunyan və bandasının sıradan çıxarılması bir neçə mərhələdən sonra reallaşdırılacaq. Məsələ ondadır ki, baş nazir Nikol Paşinyanın Xankəndi və ətraf bölgəyə daha Ermənistandan əsgər göndərməmək öhdəliyi götürdüyü artıq təsdiqlənməyə başlayıb. Bundan sonra erməni çağırışçılar yalnız Ermənistandakı hərbi hissələrdə xidmət keçəcəklər. Bu, Aray Kartunyan və bandasının Ermənistandan hərbi yardım ala bilməyəcəyi anlamına gəlir. Növbəti mərhələdə Xankəndi və ətraf bölgədə olan Ermənistan ordusunun tör töküntülərinin tək silah edilməsi reallaşdırılacaq. Separatçılar həmin silahlı dəstələri Dağlıq Qarabağ ordusu kimi təqdim etməyə çalışsalar da, onların Ermənistan ordusunun qalıqları olduğu hər kəsə məlumdur. Ermənistan mətbuatı Paşinyan hakimiyyətinin həmin silahlı dəstələrinin tək silah olunmasına razılıq verdiyini iddia edir və bu prosesin Rusiya sülh məramlı qüvvələrinin öhdəsinə buraxıldığını bildirir.
Sonuncu mərhələdə isə növbə Arayik Karpinyan onun cinayətkarlarına çatmış olacaq. Bəzi iddialara görə separatçılar Xankəndi və ətraf bölgədən çıxarılacaqlar. Eyni zamanda rəsmi Bakı Arayik Karpinyan və onun cinayətkar dəstəsinin mühakimə olunmaqları üçün Azərbaycana təhvil verilməsində israrlıdırlar. Və bu məsələ ilə bağlı hələ yekun qərarın qəbul edilmədiyi ehtimal olunur. Göründüyü kimi hələ davam edərsə Arayik Karpinyan və onun quldur dəstəsinin bölgədə meydan sulaması o qədər də uzun sürməyəcək. Çünki bu quldurlar öz davranışları ilə Cənubi Qafqazda sülh və sabitliyə real təhlükə törədirlər. Regionda intensiv inkişaf prosesinə əngəl yaradırlar. Ona görə də bölgədə aranı qatan Arayikin aradan çıxarılmasının vaxtı artıq çatıb. Paşinyan hakimiyyəti özünün revanşist siyasi rəqiblərini gücləndirən, onların əlində alətə çevrilən Arayik Karpinyan və cinayətkar dəstəsinin zərərsizləşdirilməsində maraqlıdır. Regionda intensiv iqtisadi inkişaf prosesi qarşısında əngələ çevrilən hər kəs məhv və məhkumdur. Ermənilər çox qəribə toplumdur. Özlərindən başqa kimsəyə hörmət bəsləmirlər. Hamını özlərinə borclu hesab edirlər. Onların istəklərinə dəstək verməyənləri isə qatı düşmən kimi qəbul edirlər. Ona görə də ermənilərin heç vaxt tarix və mənəvi bağlara dayalı dostları olmayıb. Yəqin ki, bundan sonra da heç vaxt olmayacaq. Bu bir toplumun milli faciəsidir. Məsələ ondadır ki, erməni xislətindəki xainlik bu toplumla bağlı başqalarında etibarlı dost qənaətinin yaranmasına əngəl törədir. Çünki ermənilər onlara dəstək olanlara belə vicdan əzabı çəkmədən xəyanət edə bilmək qabiliyyətləri ilə də məşhurdurlar. Ona görə də kompakt yaşadıqları bütün ərazilərdə qonşuları ilə daim düşmənçilik münasibətləri ilə diqqət çəkirlər. Özlərinə lazım olanda həmişə xristiyan təsdiqkeşliyi barədə ağız dolusu danışmağı xoşlayırlar. Ancaq özləri kimi xristiyan olan gürcülərlə belə gərginlik yaşayırlar. Çünki Ermənistanın Gürcüstana qarşı da ərazi iddiaları mövcuddur.